İnqilabının qələbəsinin 37-ci il dönümü yürüyüşləri eyni zamanda bütün İranda səhər saat 9-da başlandı. Pəhləvi rejiminə qarşı yönəlmiş İran İslam İnqilabı 1979-cu il fevralın 11-də İran İslam Respublikasının dahi banisi Həzrət İmam Xomeyni Rəhmətullah Aleyhin rəhbərliyi altında zəfər çaldı. 37-ci il dönəmi münasibəti ilə şənlik mərasimi bərpadır. Həmişə varıq səhnədə. Nəcür şəhadalar gəliblər, burada canlarını veriblər. Bu məmləkətdə, bu mərzumda ki, qanlarını veriblər, bizə xatir ki, biz alan rahat zindik eləyək. Bu inqilab, mərdumun inqilabıdır. Sal 57-də, 37 bundan qabaq mərdum xiyabanlarda huzur tapdılar, rejim şahanşahidi qoydular qıraq və Nizam-ı Cumhuriyyət İslamını dikətdilər və... Bütün İran xalqı bu münasibətlə İran İslam İnqilabı qələbəsinin 37-ci il dönümü yürüyüşündə iştirak edərək İran İslam Respublikasının dahi banisi Həzrət İmam Xomeyni Rəhmətullah Əleyh və İslam İnqilabının böyük rəhbəri Həzrət Ayətullah Əl-Uzma Xamenei'nin amalları ilə biətini bir daha təzələdi. 37-ci il dönümü münasibəti ilə şənlik mərasimi bərpadır. Bütün inqilabçı gənclərin hədəfi Şahlıq rejiminə qarşı etiraz olub. Bu rəhbər bizim ürəyimizdədir. Hər nə bu rəhbər desə, biz əncam veririk rəhbərini idarına yox. Amerikada heç qələt eləyəlməz. Rəhbərə sözümdür ki, bizim soyamız başıda dursun. Biz də onun ehtiramı saxlayırıq. Həmişə onu çox istəyirik. Gəlmişik şirkət eləyək, hamımız itihadımızı hefz eləyək. Dünya deyək ki, biz varıq da, xülasə. Vətənəm Ey şokul pağar can Derdele intihab edoran İsrıq yox dünya ki səhnədi yox və 37 il bu həmbəsiyimiz edamə tapacaq həmişəliğə. İnqilab xatirəsi daim İran xalqının zehnində yaşanır. Zira inqilab öz yolunun yarısındadır və yüksək hədəflərə çatmaq üçün əsas hədəflərin yaşadılmasına ehtiyaclıdır. Sima Babapur, Sahar kanalı, Tehran.